Nefes, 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 nefes. Əsl adı nədir nəfəsin? Nefes 1993-cü ildə anadan olubdu. Tərtər rayonundandır. 15 yaşında ərə getdi. 2 oğlu olandan sonra əri gördü ki, bunun gözü başı oynayır. Bir yerdə durmur. Elə bil, höyrə gələn danalar kimi, höyrə gələn, yəni buğa axtaran danalar kimi bunu yığıb-yığışdırmaq mümkün deyil. Nəsə sağlamaq olmur və boşandı nəfəsdən. Neçə il oxudu? Çaldı, ancaq populyar ola bilmədi. Nəfəsin səsi yoxdur, ancaq az ağappaq popusu var, popusu. Səsdən başqa hər şeyi var, bir dənə səsi yoxdur. Çünki səsi yox idi, günlərin bir günü Akşin Fatihlə tanış oldu. Təzə-təzə orasını burasını göstərirdi, məndə də var deyirdi. O vaxtı Akşin Fatihlə tanış oldu. Tanış olan kimi elə maşındaca Akşin Fatih onun gülünü, çiçəyini soldurdu. Maşında. Meyxanaçı Baləli, Qabil bəy, siz meyxanaçı Baləli haqqında danışdınız. Nəfəsin şalvarını geyinib efirə çıxmağından. Buna ki, petux kimi baxdılar deyə, petux kimi baxdılar deyə Baləliyə. Baləli sırazı belə reklam verdi, bax. Baləli sırazı. Qızlarla öpüşmə reklamları verdi Baləli, sırazı. Sırazı, belə reklamlar verdi ki, yəni bax mən petux deyiləm, ha bax bunu nəzərə tut. Belə Baləli də öyle, öz üçün, o da yaramazın bir yaramaz əlidir o, Baləli deyil. Baləli deyil o, o zəhər əlidir, o necə deyil, o düzəməlli adam deyil. Damla, Damlanın da dalı yek oldu, Damla çox kayf verənmədi, Türkan deyəsən kayf verə bilir. Getdik hazırsınızsa. Adam, Pərviz Bülbülə meyxanadan ayrılıb, oxumağa başlayanda... Birinci Damla ilə oxudu. Birisi də musiqili meyxana. Musiqili meyxana oxudu Pərviz Bülbülə Damla ilə. Elə mi? Elə. Damla Pərvizi saymırdı. Damla Pərvizi saymırdı. Adam yerinə qoymurdu. Kimlə cütləşib hansı məmur balasına dindin eləsə, o pulu Pərvizlə bölmürdü. Ona görə bunların ulduzları barışmadılar və bunlar ayrıldılar. Tıklayın, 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 parmaqlayın. Müəllimləri niyə qayırmırlar Zəki bəy? Zəki bəy, müəllimləri ona görə qayırmırlar ki, müəllimlə hamısı qadın müəllimidir, bir dənə direktor kişi olmuyor, o da qadınların içində qalıb petuxlaşır. Keçir məsələn, kimisə qızı, gəlini, anamız, bacımız olsun. Ona görə qayırmırlar. Qayıra bilmirlər. Orada da... Kişilər qədər qadın müəllimləri olsa, ya qadınlar qədər kişi müəllim olsa, müəllimləri də basıb qayıracaqlar. Bir də harada qayırmırlar? Medsestralar. Medsestraları qayırmırlar bir də. Çünki orada da deyirlər o, naməhrəm olmur deyir, nə deyir həkimlər, amma onu qoy qırağa. Qardaş, mən tanıdığım Tovuz rayonunda kişi həkimlərinin yarısı petuxdur. Mən tanıdıqlarımın yarısı petuxdur. Tovuz rayonunda qalan kişi müəllimlərin, yerdə qalanın 30% də Qoylardası da həkimlər vardı. Onlar yaxşı həkimlərdir, qəşək həkimlərdir, mədəni, mərfətdir, ailə canlı, özlərinin də gözəl ailələri var, hətta evlərində də olmuşuq. Yəni 50% Tovuz rayonunun, məsələn deyək ki, Tovuz rayonunda, medsestralı, qadınlı zadlı 1500 personal var. 1500 personalın 50 nəfəri kişidir, 50 nəfəri. O 50 nəfərin də 25-i petuxdur. Tip qardaş olmayacaq ki, hamısı tip bacısıdır. 25-i petuxdur. Eləmi? Bir dənə diş doktorları var, biraz gözə çarpan 5-6 dənə. Qalan, dəyərli həmvətənlərim, qalanlar da mədənidir. Bir dənə paşa, bir hissəsi də var ki, yaşlıdır da, onun özü əyə usta duramır, o da qalmışdır şeyi. Dəyişdilər, elədilər, ərəb bir barmaq elədi dinə, fars bir barmaq elədi, o birisi, ay qardaş, bu əsr din nədir, mən başa düşə bilmirəm. Bir dində ki, yazılıb ki, İslam dininə dəvət eləyirik. Araq içməyin, çaxır içməyin. Nə bir arvad alın, dörd arvad alın. Nə onu eləməyin. Sən niyə mənim həyatıma qarışmalısan? Başqa dinlərdə belə şey yoxdur. Bu nə əndrabadi dini idi ki, cəmatın həyatına qarışır. Təvratda və yaxud İncirdə görə bilməzsiniz həyata müdaxilə. Başqa dinlərdə Evi ev eləyən kişidir. Qadın kişi eyni hüquqa malikdir. Qadın da dilli tişlidirsə, qadın da bacarılıdırsa o ev irəli gedir. Hansı evdə qadın elə başını sallayıb, ərim icazə vermir kəlmə kəsməyə, yaylığı da bağladı, o evdə irəliləyiş ola bilir. Ağzı eylib, bunu ağzı eylib. Baba ağzına baxın, ağzı eylib.
Bağın ağız eğilib. Diqqətlə baxın, ağız belə dur, eyib, belə dur ağız. Ha, bədbəx oğlu bədbəx. Sən orada deyirsən, tək prezident bizim prezident idi, dırnağı bərk olsun, həm ağızın eğilib dalına çatır o şey. Ha, bədbəx oğlu bədbəx. Bəs sən niyə Qazaxıstanda nə çöplə deyirsən? Hani sən türmədən çıxanda deyirdin ki, fabriklər, zavodlar açacağım. Fabriklər, zavodda açacağım. Axşı pul qazanacaqlar. Çörək verəcəm insanlara. Biz bilmirdik sən nə zibilsən. Biz bilmirdik sən camatın arvadına, qızına göz dikən əclafsan. Bəs sən dalını türmədə açdırmışdın, çıxdın dalını açdırdın. Fabrik zavod açdırmadın, şalvarını açdırdın. Tursiqini açdırdın, dalını açdırdın, üstünə də oğlan çıxartdılar, bax elə çəkdilər. Hani be bu, sən nə oldu be, camada çörək verəsiydin, nə gəlsən Qazaxıstan? Bir ara Pərviz Bülbülə danışdırıbdı Türkanı ki, bəs İslam Hümbətov sənə neyinədi? Şey deyibdi, ha, Pərviz Bülbülə. Ki, elə belə mahını oxudurdu, bir iki dənə mahını oxudum, stolda zümzümə elədi. Sonra baxdım ki, İslam Hümbətov general, şey, Viagra atır. Deyir, gördüm ki, Viagra atır. Özüm görməməzliyə vurdum. Səhər saat 5-ə kimi deyir. 5-ə kimi. Bilmirəm nə qədər Viagra atdı. Nə inədi, nə qardı. Gah gedib savınlandı hamamda. Şey durmadı. Deyir ki, İslam Hümbətov deyir ki, mənim şeyimi, bəs belə-belə də, marojnamı kimsə ağzına almasa durmur. Təzdən onu da deyir Türkan eləyibdi, opşub durmayıbdı. Axırda İslam Hümbətov deyir ki, mənim...